Bakı Dövlət Universitetində Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş simulyasiya konfransı keçirildi. Tədbir Qoşulmama Hərəkatı Gənclər Təşkilatının təşkilatçılığı və Azərbaycan Gənclər Fondunun dəstəyi ilə reallaşdı. Müxtəlif universitetlərdən olan tələbələrin iştirakı ilə baş tutan konfrans rəqəmsal bölünmə və texnologiyanın əlçatanlığı, rəqəmsal əlçatanlıqda fərqlərin araşdırılması və rəqəmsal uçurumun aradan qaldırılması üçün strategiyaların müzakirəsi, texnologiyaya bərabər çıxışın təmin edilməsi mövzusuna həsr olundu. Konfransda açılış nitqi ilə çıxış edənlər tədbirin gənclərin diplomatik bilik və bacarıqlarının artırılmasında vacib rol oynayacağını bildirdi. Konfrans plenar sesiyalar formatında davam etdi. Qoşulmama hərəkatının müxtəlif üzv dövlətlərinin Xarici İşlər Naziri rolunu icra edən gənclər müzakirələr zamanı aktiv fikir mübadiləsi apararaq inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında mövcud olan rəqəmsal bölünmə problemi ilə bağlı həll yolları təklif etdilər. Sesiyalar zamanı gənclər bir çox ictimai siyasət istiqamətlərinin mərkəzində olan rəqəmsal texnologiyalar və onların əlçatanlığı barədə də fəal müzakirə apardılar. Plenar iclasların ardınca aparılan müzakirələr əsasında yekun sənəd qəbul olundu.